Qubada paraşütlü uçan şəxs faciəvi şəkildə ölüb. Belə ki, uzun müddət həvəskar şəkildə skydrive idman növü ilə məşğul olan 38 yaşlı Şamo Mehdiyev dağlıq ərazidə paraşütlə uçuş edən zaman idarə etməni itirərək yerə çırpılıb. Hadisə nəticəsində paraşütçü sağ baldırın hər iki sümüyünün açıq qəfəli sınığı xəsarəti nəticəsində yaranan travmatik şokdan dünyasını dəyişib. Bildirilir ki, Şamo Mehdiyev Xırdalanda diş həkimi işləyirmiş. Faktla bağlı Quba rayon prokurorluğunda araşdırma aparılır.